Azərbaycan Xəzər Dənizi Gəmçiliyi Qapalı Səhmdar Cəmiyyətinin təşəbbüsü əsasında xalqımızın qəhrəmanlıq salnaməsi olan 20 yanvar hadisələri və bu hadisələr zamanı şücaət göstərmiş dənizçilərimiz haqqında çəkilən 20 yanvarda Doğulanlar adlı bədii sənətli filmin treyleri yayımlanıb. Bədii sənətli filmin quruluşu rejissoru əməkdar incəsənət xadimi Elxan Cəfərovdur. Bu film 20 yanvarda Azərbaycanda baş tutan Milli Azadlıq Hərəkatının artıq dağılan Sovet Birliyinin söndürülməsi cəhd idi. Və təbii ki, bu qanlı və amansız cəhd idi və bu cəhdə qarşı qəhrəmancasına müqavimət göstərən və öz gəmiləri ilə bütün Bakı buxtasını bağlayan 120 kapitan və 120 gəmi heyətinin qəhrəmanlığı haqqındadır bu film. Filmdə müxtəlif dövlətlərdən peşəkarlar da iştirak edib. Quruluşçu operatorlarımızdan biri Gins Bergensdir. İkinci quruluşçu operatorumuz Nadir Mehdiyevdir. Yəni iki quruluşçu operator var. Quruluşçu rəssam Mamuka Esadzadır Gürcüstandan. Geyim üzrə rəssam İrina Qrişandır Belarusiyadan. İkinci rejissor Aleksandra Ligarovadır Belarusiyadan. Filmin ssenari müəllifləri Lalə xanım Əliyevadır və Yavər Rızayevdir. Filmi montaj edən Xanlar Ağayevin adını qeyd eləmək istəyərdim. Həm montajda iştirak etmiş və bir hissəsində montaj etmiş Elşad Rəhimovun da adını çəkmək istəyərdim. Ümumiyyətlə, çox adamların adını çəkmək olar və ümid varıq ki, bu film dənizçilərin qəhrəmanlığı haqqında daha konkret, daha ətraflı məlumat verəcək. Qeyd edək ki, filmin ssenarisi hadisələrin iştirakçısı olmuş dənizçilərin açıqlamaları və xatirələri əsasında yazılıb. Həmçinin ssenarinin ərsəyə gəlməsində o dövrün araşdırması tarixçiləri, peşəkar ssenaristlər və hərbi ekspertlər də yaxından iştirak ediblər. Elçin Əsəd, Qafqaz TV üçün.